Bugün Paşayev Umudovla bağlı proses geçti. Sizin kasasiya şikayətiniz müzakirə olundu. Nə baş verdi? Xahiş edirəm. Paşayev Umudovun apellyasiya qərarından, Bakı Apellyasiya Məhkəməsinin qərarından kasasiya şikayəti vermişdi və xahiş etmişdi ki, ona bəraət verilsin və bütün pozuntuları qeyd etmişdi. Düşünürdü ki, onun həbsi ümumiyyətlə, yəni həmin maddə ilə heç bir əlaqəsi olmadı həbsidir. Lakin Ali Məhkəmə bu iki, artıq növbəti ikinci prosesidir. Birinci prosesdə biz çıxış etmişdik. Ali Məhkəmə belə bir qərar verdi ki, apellyasiya şikayətimiz qismən təmin edilsin. Bakı Apellyasiya Məhkəməsinin qərarı ləğv edilsin və iş yenidən araşdırılması üçün Bakı Apellyasiya Məhkəməsinə qaytarılsın. Nə gözləyirsiniz? Bakı Apellyasiya Məhkəməsində nə ola bilər? Maddə Bakı Apellyasiya Məhkəməsi Nərimanov Məhkəməsinin qərarını qüvvədə saxlamışdır. Çox güman ki, dəyişiklik olacaq çünki Apellyasiya Məhkəməsinin artıq qərarı ləğv edilib. Sadəcə Ali Məhkəmə qərarını tam elan etmədiyinə görə hansı göstərişlərlə göndərdiyini bilmədik. Qərar alındıqdan sonra biləcəyik ki, hansı hissələrdə Apellyasiya Məhkəməsi araşdırma etməyib. Ümumiyyətlə Paşayev Umudov haqqında son qərar nə idi? Apellyasiya Məhkəməsinin əvvəlki ləğv olmuş qərarı nədən ibarət idi? Xatırlayardı. Apellyasiya Məhkəməsinin qərarı ondan ibarət ki, Nərimanov rayon məhkəməsinin hökmü qanuni qüvvədə saxlanılsın. Müddəti nə qədər idi həbs müddəti və hansı maddələrin? 234.2-ci maddə ilə həbs olunmuşdu. 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi. Bir də yəni cəza müddəti azalsa amnistiya düşmək imkanları var. 234.2-ci maddə ilə amnistiya düşmək düşünmürəm ki, düşsün, amma əlbəttə ki, maddələr dəyişsə, cəza müddəti azalsa, ümid məndədir. Zəfər bəy, siz də bu gün məhkəmədə iştirak etdiniz. Deməli, artıq ümid verici haldır ki, apellyasiya müddətinin, apellyasiya məhkəməsinin qərarını Ali Məhkəmə ləğv elədi və yenidən apellyasiya gözlədi. İndi deyək ki, indi orada da yəqin ki, başa düşərək ki, heç olmasa bu 234.2 maddəsindən 234.1-ə çevrilər və həm amnistiya ilə, həm başqa güzəşlər təmin olunmaqla yəqin ki, ümid edək ki, nəsə bir tədbir görüləcək. Hər halda yaxınlarda azadlığa çıxacaq. Ümumiyyətlə, 234 ilə bağlı əvvəlki nümunələr var. Yəni, 234.1-ə tövsif olunmaqla. Belə nümunələr çoxdur. Ona görə də ümidliyik. Yəni, bütün hallara görə qanuni və məntiqi baxımdan 234.1 demək olar ki, hüquqimizasiya edilir. Demək olar ki, ona görə deyirəm ki, hələ ki, bu prosesdə biraz ləngimə var, yəni onun tamamilə dekriminizasiya olunması haqqında. Amma hər bir halda 234.1 ilə başqa tədbirlər tətbiq olunmaqla həm amnistiya, həm müddətin azalması, həm başqa səbəblərdə belə bir praktika var. Yəni, prezident var ki, bu illərdə olub belə şey. Ona görə gözləyək, görək, apellyasiya məhkəməsinə qərar çıxartacaq, əgər az olunmaz qərar olarsa, sonra Ali Məhkəmənə, amma güman eləmirəm, yəqin ki, apellyasiya məhkəməsi hər halda müəyyən qədər qismən də olsa ədalətli qərar çıxartırsın.